Ermənilərin törətdikləri 1918-ci il qırğınları Azərbaycanın digər bölgələrində olduğu kimi Şamaxı qəzasında da böyük faciələrə səbəb olmuşdu. Minlərlə dinç sakin qətlə yetirilmiş, şəhər və kəndlər xarabazarlığa çevrilmişdi. Bu soyqırım aktı zamanı tədqiqatçıların fikrincə təkcə Şamaxı qəzasında 8-16 min nəfər arası dinç insan qətlə yetirilmişdi. Bu qırğınlar Göylər kəndindən də yan keçməmişdi. Əvvəlcə ondan başlayaq ki, Şamiyanın göstərişi ilə 3000 nəfərdən artıq əskərə malik olan hərbi birləşmə Şamaxı şəhərinin yaxınlığında Qozoçay adlanan ərazidə cəmləşmişdi. Şamaxı şəhərinə hər an hücum gözlənilirdi. Belə bir vaxtda görkəmli Azərbaycan şairi Abbas Səhhət Göylər kəndinə qonaq gəlir. Şairin Şamaxını tərk etməsinə səbəb ermənilərin hər an hücum etmə təhlükəsi idi. Şair öz ailəsini də götürərək Göylər kəndində Bəğal təbəhindən olan Hürmüz Məhyəddin oğlunun qonağı olur. Qeyd edək ki, Hürmüz Məhyəddin oğlu ilə şairin həm dostluq, həm də qohumluq əlaqələri varmış. Şair bir həftə kimi Göylərdə qonaq qalır. Kənd sakinləri ilə görüşür. Lakin Şamaxıdan heç də ürək açan xəbərlərin gəlmədiyini görüb, sonda Gəncəyə yola düşmək qərarına gəlir. Göylərlilər şairi Kürdəmirə qədər yola sarırlar. Abbas Səhhət getdikdən qısa bir müddət sonra Daşnaq quldur dəstələri əvvəlcə Şamaxıya, daha sonra isə Göylər kəndinə hücum edirlər. Yaşlı nəslin xatirələrində quldurların Göylərə hücumu ilə bağlı, burada törətdikləri qətliamlarla bağlı xeyli xatirələr vardır. Biz onlardan bir neçəsini xatırlamağa çalışacağıq. Yaşlı nəslin xatırladığına görə, quldurlar Göylər kəndinə şimal istiqamətdən keçmişdə Şamaxı şəhəri ilə Göylər kəndini birləşdirən əsas yol sayılan Tat yolunun üzərindən hücuma keçmişlər. Quldurlar kəndə daxil olmuş, evləri yandırmağa başlamış, əllərinə keçən yaxaladıqları dinc insanları qətlə yetirirdilər. Kənd sakinlərinin xatirələrinə görə kənddə ən böyük qırğınlar məscidin ətrafında və Qarabulan həndəvərlərində baş vermişdir. Yaşı nəsin xatirələrində danışılan ağrılı, acılı hadisələr indi də insan ürəyini dağlayır. Deyilənlərə görə quldurlar kənd məscidini yandırdıqdan sonra daha da irəliyə hərəkət edirlər. Bu zaman bir gəlin iki ekiz uşağını da sinəsinə sıxaraq qaçmağa çalışır. Lakin o uşaqlarla bircə uzaqlaşa bilməyir və quldurların gəldiyini görüb Kələxanın bulağının ətrafında olan dərələrdə böyükkən kolluqlarının arasında gizlənir. Quldurlar həmin yerdən keçərkən uşaqlardan biri ağlamağa başlayır və daşnaqlar səsi eşidib geri dönürlər. Qadını işgəncə ilə qətlə yetirirlər. Sonradan hadisə yerinə gələn kənd sakinləri dəhşətli bir mənzərənin şahidi olurlar. Quldurlar qadının döşünü kəsib uşağın ağzına qoymuşdur. Yaşlı nəsil əsasən Qarabulağın həndəvərindəki dərələrdə böyük qətliyamın olduğunu deyirlər. Belə ki, quldurlar əllərinə keçən yaxaladıqları insanları bu dərələrdə qətlə yetirmişlər.
Qarabağın həndəvərində baş vermiş qırğınlarda, xüsusilə də Muratasılı təbəhindən daha çox insanın qətlə yetirildiyi xalq yaddaşında danışılan xatirələrdəndir. Göylər kəndində baş vermiş qırğınlarla bağlı rəsmi sənədlərdə də məlumatlar vardır. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasından sonra yaradılan Fövqəladə İstintaq Komissiyasının materiallarında Göylər kəndi ilə bağlı sənədlərdə yer alır. 26 oktyabr 1918-ci il tarixində Göylər kəndinin yüzbaşısı Bəhram Mövla oğlunun istintaqa verdiyi ifadənin protokolu bu sənədlərin arasındadır. Yüzbaşı ifadəsində bildirir ki, quldurlar göylərə iki dəfə hücum etmişlər. İlk hücumda kənd sakinləri onların qarşısında duruş gətirə bilsələr də, ikinci hücumda kənd darmadağın olmuş, insanlar qətlə yetirilmiş və qaçqınçılıq məhrumiyyətlərinə düçar olmuşlar. Hücumların birində quldurlar kəndə daxil olur, əhalini qıra-qıra pərən-pərən salırlar. İnsanların əksəriyyəti kəndin üst tərəfindəki yaldan aşaraq dərələrə qaçmağa çalışırlar. Əhalinin əksəriyyəti piyada, quldurlar isə silahlı və atlı idilər. Buna görə də təqib uzun müddət çəkməyəcəkdir. Quldurlar tezliklə qaçanları yaxalayacaqlar. Belə bir məqamda kənd sakini Bəğalı təbəhindən olan Qafı Süleyman oğlu kəndin üst tərəfində Dibəyli adlanan ərazidə atının başını geri çevirir. Əlindəki beş açılanı qaldırır, quldurlara sarı atəş açır. Atəş ətrafdakı qayalıqlarda əks-səda verir və quldurları təşvişə salır. Onlar türk beş açılanının səsini tanıyır və irəli getmək üçün ehtiyat edirlər. Beləliklə, kənd sakinləri təqibdən yaxasını qurtara bilir, dağlara, dərələrə səpələnirlər. Soyuq yaz aylarında kəndin ətrafındakı dağlarda, dərələrdə qaçqınçılıq və üzləşən göylər sakinləri bir də Qafqaz İslam ordusunun Şamaxı qəzasını azad etməsindən sonra doğma yurdlarına qayıda bilir. Nuru Paşanın komandan olduğu Qafqaz İslam ordusu ölkəmizin digər yerlərində olduğu kimi göyləri də azad idi və bundan sonra göylərlilər dağıdılıb talan edilmiş, viran qoyulmuş doğma yurd yuvalarına qayıda bilirlər. Bəhram yüzbaşının ifadəsində maraqlı məqamlar da vardır. Belə ki, yüzbaşı deyir ki, kəndimizdə sırf erməni hücumundan 55 nəfər qətlə yetirilmişdir. Lakin, 2800 nəfərlik əhalinin 1400-ü həm erməni hücumu zamanı, həm də qaçqınçılıq zamanı xəstəliklərdən, məhrumiyyətlərdən həlak olmuşlar. Bu isə böyük bir obanın tən yarısının qırılması deməkdir. Qafqaz İslam ordusunun Göylər kəndini azad etməsindən sonra bizim kənddən də 56 nəfər bu orduya qoşularaq torpaqlarımızın daşnaq quldur dəstələrindən təmizlənməsində iştirak etmişlər. Onlardan bir çoxu daha sonra Xalq Cümhuriyyətinin ordusunda da vuruşmuşlar. Bu qeyd etdiklərimiz həmin faciəli günlərin yalnız bir qismidir. Həmin günlər barədə geniş araşdırmalar aparılmış, istər istintaq materialları əsasında, istərsə də xalq yaddaşında qalmış xatirələri toplayaraq həm Tarixin Daş Yaddaşı Göylər kitabında, həm də Göylər Adamı kitabında işıqlandırmışam.